Dear Mr. President, hörmətli cənab prezident, hörmətli Beynəlxalq Olimpiya Komitəsinin üzvləri, hörmətli qonaqlar. Mən bugün 2020-ci ildə Bakının Olimpiya və Paralimpiya oyunlarına ev sahibliyi etmək üçün namizədliyini təqdim etməkdən şərəf hiss edirəm. Biz bu oyunların uğurlu olmağı üçün sadiqik və bizim bu oyunları ölkəmizdə keçirmək arzumuz hökumətin, Bakı şəhərinin, Milli Olimpiya Komitəsinin, Azərbaycan xalqının güclü dəstəyinə və ictimaiyyətin 95%-nin razılığına arxalanır. Azərbaycan bütün dünyanı Xəzərin sahillərində salamlamağa çox istəyir və dünyanın hər yanından minlərlə idmançı və milyonlarla iştirakçıya xidmət göstərməyə hazırdır. Paytaxtımız Bakı özündə qədimliyin və müasirliyin harmoniya təşkil etdiyi kosmopolit şəhərdir. Şəhərimiz qədim tarixə və zəngin mədəni irsə malikdir. Bura şərqlə qərbin qovuşduğu unikal bir məkandır və uzun illər burada mövcud olan sülh, müxtəliflik, tolerantlıq və çox mədəniyyətlilik bizim identifikasiyamızın özəyini təşkil etmişdir. Bizim idman tariximiz uzun tarixə söykənir. Qobustandakı qayaüstü rəsimlər bizim ulu babalarımızın idmanda bir-birləri ilə rəqabət apardığını, yarışdığını əks etdirir. Əfsanələr onu sübut edir ki, bir çox gənclər hazırda da məşhur olan müxtəlif idman yarışlarında öz qüvvələrini sınamadan özlərinə ad əldə edə bilməmişlər. Bizim Dünya Olimpiya ailəsinə yeni üzv olmağımıza baxmayaraq, Azərbaycan idmançılarının beynəlxalq arenadakı qələbələri getdikcə daha da çoxalır. Eyni zamanda, ölkədə idman infrastrukturunun yaradılmasına qoyulan güclü sərmayə, bizim idmana və olimpiya hərəkatına olan həvəsimizi sübut edir. Biz idman oyunlarının keçirilməsi üçün siyasi və maliyyə öhdəliklərini başa düşürük və icazə verin sizə əmin edim ki, biz hazırıq. Biz hazırıq ona görə ki, həmin oyunların ölkəmizdə keçirilməsini istəyirik. Son 8 ildə ümumdaxili məhsulumuzun 300% nəzərə çarpacaq artımı çox sayılı iqtisadi, sosial, ətraf mühit layihələrinin həyata keçirilməsi bizim 9 milyonluq əhalimizin hər birinin həyat şəraitinin yaxşılaşdırılmasına yönəli. Mən Beynəlxalq Olimpiya Komitəsinin üzvlərinə Olimpiya və Paralimpiya hərəkatına olan qayğılarına və onları qiymətləndirdiklərinə görə minnətdarlığımı bildirmək istərdim. Biz Azərbaycanda bu dəyərləri tam bölüşürük. Əgər Bakı 2020-ci ildə Olimpiya oyunlarına ev sahibliyi etmək şərəfinə nail olarsa, biz bütün dünyanı təmiz, ədalətli rəqabətdə və yarışlarda bir araya gətirəcək və biz sülh və dostluq naminə humanist amallarımızı bölüşəcək. Bizim şəhərimizin qədim simvolu olan Bakının əbədi məşəli, Olimpiyanın sülh və ümid məşəlini salamlayanda bütün xalqımız böyük zəhmət və səylərimiz nəticəsində həyata keçəcək birgə arzularımızı qeyd edəcək. Biz bu arzularımızı Bakıdakı bütün qonaqlarımızla birgə bölüşəcəyimizə ümid edirik. Diqqətinizə görə təşəkkür edirəm və sizə ən xoş arzularımı çatdırıram.